Bu bir dəyirmançının nağılı deyil. Çörəkçinin də hekayəsi deyil. Bu, min dadlı tikədən qurulub, düşmən mərmisindən min yanmış tikəyə parçalanan bir muzeyin taliyidir. Bu muzey bir dəyirmanın içində qurulmuşdu. Bura dünyaca məşhur Ağdam Çörək Muzeyidir. Daha doğrusu, Çörək Muzeyinin dağılmış binasıdır. Bu bina dünya görüb, üstəlik hələ müharibədə görüb. Bu bina bir əsrlik tarixi boyunca çox şey yaşamışdı. Hətta 3000 ildən çox yaşı olan daşlaşmış buğda da görmüşdü. Amma mədəni irsə qənim kəsilən erməni kimi vandal görməmişdi. Onu da gördü. İndi həmin nadir muzeydən qalan bu uçuq sökük divarlar bir də illərə meydan oxuyan bu mozaikadır. Onun da işğal boyunca məhv edilməməsi ayrı möcüzədir. Ölkənin dört bir yanından eksponat toplayıb, əlinlə unikal muzeyi qurasan. Günlərcə səhərə dək yatmayıb, onun içini bəziyəsən. Hər qarışına sığal çəkəsən. Onun ən yaxşı olması üçün gözünün yağını əridib, hər zərrəsini qəlbinin odu ilə isidəsən. Və birdən, gözünün qarşısında düşmən mərmisindən partlayıb, o tutub yana. Sən də çarəsizcə yana-yana qalasan. Əlin qoynunda, gözündə yaş. Çimnaz xanım 29 ildən sonra yenə həmin yerdə dayanıb. Gözü yaşlı bu binanın alışıb yanmasına baxdığı yerdə. O, heyrətini qüruru ilə bastırmağı bacaran, gəncliyinin şah əsərinin viranəlikləri qarşısında mat qalan Ağdam qadınının obrazıdır. O, bu muzeyi ərsəyə gətirənə dək gecələri yatmayıb, səhərləri burada açıb, evindən də çox əzizləyib, övladı qədər sevib. Övladını belə evdə gözlədib, amma bu muzeyin açılış gününü gözlətməyib, bəziyib, düzüyüb, o vaxt buradakı çörəkləri qoxlayaraq ətrafa düzüb. İndi divarları qoxlayır. Allahım, nə günə çıxalıblar buralara. Bura çörək muzeydi. Mənim üçün çox doğma bir məkandı, çox doğma. Bu bina, bu muzey mənim övladım kimidir. Yəni, bu muzeyi yaratmağa gecəmizi, gündüzümüzü sərf elədik. Çörəyə, müqəddəs neymətə, məhəbbəti, hürməti aşılamaq üçün. Yetişən nəsli uruqda büyütmək üçün humanizm adət-ənənəmizə sadiqlik nümayiş elətdirmək üçün bu muzeyi yaratdıq. Çox böyük zəhmət olub bütün Ağdamın əhalisinin demək olar ki, muzeyin yaranmasında zəhmətə əməyi var, danılmaz. Övladınıza dönüşünüz mübarək olsun. Çox sağ olun, Səadət xanım. Mən həqiqətən bugün hal-hazırda hansı hissləri keçirdirəm, onu bilmirəm. Bircə onu bilirəm ki, həmişə xəcalət hissi çəkmişik bu neçə illərdir. Utanç hissi keçirmişik. Amma bugün bizim Ali Başkomandanımızın, ordumuzun, möhtəşəm qələbəmizin sayəsində bura qüruru, Ağdamın qüruru qızı kimi gəlmişəm. Cümnaz xanım, sizi müşahidə edirdim kənardan. Siz bu divarları sadəcə öpmədiniz, həm də qoxuladınız. Və mən əminəm ki, əlinizlə buranı muzeyi çevirəndə, burada çörək muzeyini yaradanda, bax, onun divarlarına, eksponat yerlərinə düzdüyünüz o çörəyin qoxusunu axtarırdınız siz.
Deyirlər, bir tikə çörək 10 il yadda qalar. Çörək qoxusu isə istənilən canlının şuur altında əbədi kök salır. Bu qoxuda izah edilməz bir güc var. Saflıq, məsumluq var. Hər şey unudular, çörək qoxusu yox. Ocağı ocaq edən, evi ev edən, yuvanı yuva edən çörək qoxusudur. Bir gün ocaq sönər, ev dağılar, yuva yıxılar, bir yurt yer üzündən silinər, amma çörək qoxusu yaddaşdan silinməz. Ona görə də çörək muzeyi yarananda mürəkkəb və mənəvi cəhətdən zəngin bir konsepsiya düşünülmüşdü. Çörək muzeyinə bitişik, sümbül kafesi açılmışdı. Məhz muzeyə daxil olan dəyirmanın öyüddüyü undan orada çörək pişərdi. Çörək muzeyi qurulanda Çimnaz Əliyeva 33 yaşında idi. Yanıb külə dönəndə 42 yaşında. Ömrünün ən gözəl illərini verib bura. Çimnaz Əliyeva Ağdamı işğal olunduğu gün tərk edib. Ağdamsız yaşaya bilmərəm deyib, hətta təhsilini də qiyabı alıb. Lap gənc yaşlarından rayon fəalı olub. Uzun müddət Ağdam Mədəniyyət Şöbəsinin müdiri işləyib. Ağdamda mövcud olmuş bütün mədəni irsi gözü yumulu sadalayır. Rayonda keçirilmiş bütün mədəni tədbirlərə rəhbərlik edib. O təşkilatçılığı, çevikliyi, bacarığı, işgüzarlığı, vətənsevərliyi, qabiliyyəti, kübarlığı ilə əsl Qarabağ qızıdır. Elə muzeyin təşkilini ona həvalə edəndə də bu keyfiyyətləri nəzərə alınmışdı. 1982-ci il idi. İzvisiya qəzetində çıxan bir xəbər Ağdamın o vaxtki birinci katibi Sadıq Murtuzayevə yeni ideya verir. Sadıq müəllim bu ideyanı Mədəniyyət Şöbəsinin müdiri Çimnaz Əliyeva ilə bölüşür. Bir gün məni çağırtdı və balaca bir qəzet verdi, İzvisiya qəzetinə verdi. Orada kiçik bir yazı vardı ki, Almaniya Federativ Respublikasının Ulm şəhərində çörək muzeyi fəaliyyət göstərir. Dedim, buna bir bax, görürsən belə bir şey yaratmaq nə deyirsən. Mən birdən dedim ki, ay Sadıq müəllim, belə bizim köhnə dərman var, orada yaman yaxşı olar bunu edəsək. Dedi, oranı mən görmüşəm, mənim də fikrim odur elə. Ki, görmüşəm, baxmışam o binəyə, biz onu bərpa eləyərik və orada eləyərik bu işləri. Sən get, başla eksponat toplamağa. Bütün tikinti təşkilatlarının rəhbərlərini dəvət elədi, rayon icra komitəsinin sədrinin də rəhbəri ilə qərargah yarandı. Çox qısa müddətdə Ağdamın özünün vəsaiti hesabına, yəni heç yerdən heç bir büdcə vəsaiti ayrılmadan öz imkanlarımız hesabına bina bərpa olundu. Bu dəyirmanı 19-cu əsrin sonunda rayonun tanınmış nəsillərindən olan Məhəmməd Qarayev inşa etdirib. Bu, od dəyirmanı olub. Su ilə deyil, duru yanacaqla işləyib. Sonralar dəyirman şəhəri nəinki unla, hətta enerji ilə də təmin edib. Gündüzlər dəyirman kimi işləsə də, axşamlar bir çox ərazini işıqlandırırdı. İkinci Dünya müharibəsi illərində o dəyirmanının sakinlərin ümid yerinə çevrildiyini Ağdamlıların yaşlı nəsli hələ də unutmayıb. Beləliklə, uzun illər istifadəsiz qalan köhnə dəyirmanın 1982-ci ildə yeni doğan muzey ideyası ilə bəxtə açılır. Biz muzeyi 82-ci ildə başladıq qurmağa və 83-cü ilin noyabrında 25-ində. Noyabrın 25-ində SSR-i deməli Zaqafqaziya Respublikaları kənd təsərrüfat işçilərinin zona müşavirəsi Ağdamda keçiriləcəkdi. Onun açılışı gününə salmalıydıq ki, həmin gün açılış edəyək. Məktublar göndərdik bütün respublikalara, yəni o vaxt Sovetlər Birliyi idi, respublikalara, bütün rayonlara, rayon partiya komitəsinin adından məktublar göndərdik ki, eksponat toplanmasına kömək eləsinlər və inandırıram sizə o qədər belə biz rastlaşdıq ki, cəmaat hamısı necə başqa rayonlarda, başqa bölgələrdə bizə o saat reaksiya verdilər, çox yaxşı eksponatlar göndərdilər və biz muzeyi elə qurduq. Muzeydə hər bir detal çörəkdən bəhs edirdi. Divarlara vurulmuş çörək baha olanda ölüm ucuz olar. Qılınc kəsməyəni çörək kəsər kimi atalar sözləri də çörəyin gücünü, qüdrətini bir daha yada salırdı. Zaqatalada buğdadan Azərbaycan xəritəsi düzəldib muzeyə hədiyyə göndərmişdilər. Muzeydə nümayiş olunan eksponatların 300-ə qədərini ziyarətə gələn əcnəbi qonaqlar hədiyyə etmişdi. Çox qeyri-adi, unikal bir muzey idi. 2 mərtəbə idi muzey. 3 ekspozisiya zalımız vardı və muzeyin unikallığı bir də nə idi? Əvvəla çörək nümunələri hamısı nümayiş olunurdu. Kosmonavtların hətta istifadə etdikləri çörək nümunələrini göndərmişlər bizə. Kosmos şəhərciyinə biz məktubla müraciət etmişik, onlar göndərmişlər və
7000 il eramızdan əvvəl tarixə malik buğda dənələri, yanmış buğda dənələri Akademik İmam Mustafayev bizə onları təqdim eləmişdir. Təxminən 3000 il yaşı olub bu buğda dənələri, daşlaşmış buğda dənələri. Daşlaşmış buğda dənələri o Ağdamın Əfəddədə Çalağan Təpə deyilən yerdən çıxmışdı. Hər gün muzeyin tamaşaçısı var idi. Elə gün olub ki, 150 adam gəlib bura. Dünyanın hər yerindən nə qədər qonaq gəlirdi, bura gətirirdilər. Respublikanın tüm rəhbəriyi burada olubdu. Alimlər, İndi sən nümayəndələri. Yəni, rayona kim gəlirdisə, mütləq Şirək muzeyini ziyarət eləməli idi. Yəni, hamı üçün çox maraqlı idi ki, qoqülək bu muzey nə olan bir şeydir də, çox maraqlı idi. Və muzeydə təsəvvür edin ki, Naxçıvandan 120 kilogram çəkisi olan put duz daşı göndərmişdir, daş duz. Çox maraqlı bir eksponat idi. Yəni, onu hamı görmür axı, o daş duz biz tərəflərdə, məsələn, o yoxdur. Onu Naxçıvandan bizə göndərmişdilər. O da qaldı burada, o yanğın zamanı. Burada elə girəndə zalda, birinci zalda küncdə idi. Sonra buğda küpləri vardı, qədimdən qalmayı, laf nə vaxtdan qalan buğda küpləri idi. Onların içində buğda yığı saxlayırdı. Bizim muzey haqqında o vaxt Vremya verişi gedirdi o ölkədə. O Vremya'da süjet getmişdi. Biz məktub aldıq Leningraddan, Leningrad blokadasının iştirakçısı olan bir xanım, Galina Andreyevna Kanayeva. Bizə məktub yazdı ki, biz mənim Leningrad blokadası dövründə saxladığım çörək payımı var. Onu mən istəyirəm sizin muzeyə hədiyyə edəyə. Mən eşitmişəm sizin muzeyə hədiyyə. Hətta səhv etmirəmsə, hansısa mənbədə oxumuşam ki, o onun uşağının payı olub. Uşaq öldüyünə görə ailə ona toxunmuyor. Deməli, gedibdi bu uşaq paylarını almağa. Payı alıb qayıdana qədər uşaq acından ölübdü. 2-3 yaşında uşaq. Belə. Bu xanım onu yiyə bilmirdi. Ailə saxlayıb onu. Və bizim muzey haqqında sürücəti görəndən sonra o xanım, biz onu dəvət elədik. Gəldi, iki dəfə gəldi o adamı. Birinci dəfə o çörək gətirdi. Bizə təqdim elədi muzeyə. Və Qarabağ bu boyda belə bir, deməli, çörəyə oxşayan bir, yəni çörək, biz onu çörək bilə bilməzdik də. Deməsə ki, bu blokada çörək idi. Yəni, Leningrad mühasirəsi dövründə orada bişirilən çörək idi. Və ən maraqlı, deməli, eksponatlardan biri o idi. Ən unikal hal o idi ki, muzeyi ziyarət edən tamaşaçı çıxırdı Sümbül kafesi fəaliyyət göstərdi muzeyin düz pişiyində. Yadınızda bəlkə də sizin alanda görmüşsünüz. Yadımdadır, bəli. Kafedə təndirxanalar vardı. Bəli, hətta xəngəldə pişirirdilər orada. Bəli, həmin təndirlərdə təndir çörəyə pişirilirdi. Biz yuxa deyirik, lavaşlar pişirilirdi. Motal pendiri mütləq olmalı idi və gələn tamaşaçı üçün çox maraqlı idi ki, geçsin Sümbül kafesində otursun, çay içsin. Yəni, müxtəlif çaylar, özə kəkötülür çay, adi çay, müxtəlif meyvəli çaylar, biz də bilirsən də dəbdi, gələn arı çay filan. Və onlar hamısı orada degustasiya ola bilirdi, gedirdi, otur, ye, iç, dur, ged. Ağdam cəmatının bir xüsusiyyəti var. Bütün mühüm işlərdə hamılıqla iştirak edib, el-obanın işinə can yandırmaq. Bir daşı belə sağdan götürüb sola qoymaqsa da, heç kəs əlini, əməyini əsirgəməzdi. Rayon səviyyəli tədbirlərdə hər kəs özündə bu işə bir töhfə vermək məsuliyyəti və öhdəliyi hiss edirdi. Çörək muzeyinin qurulmasında da Ağdam ictimaiyyəti çox fəallıq göstərmişdi. Hətta bir bəhməndayı vardı. Rayondakı Natəvan Qızlar Bayramı, digər el şənliklərində faytonu ilə öndə gedirdi. Bax, həmin bəhməndayı da öz faytonunu gətirib çörək muzeyinə vermişdi ki, gələcək nəsillər görsün. Sən saydığını say, ay rəhmətlik Bəhmən dayı, gör düşməninə sayır. Sənin faytonun da muzeyin içində yanıb kül oldu. Muzeyin ilk direktoru jurnalist Allahverdi Əsədov olub. Sonra onu rayonun fəal ziyalılarından olan Ofeliya Zeynalova əvəzləyib. O, təhsil sistemində yeni vəzifəyə təyin olunduqdan sonra Çörək muzeyinə qısa müddətə Niyazi Quliyev rəhbərliyə edib. Muzeyin 4-cü, sonuncu direktoru Hafiz Əliyev olub. 7 nəfərlik ştat cədvəlimdə 2 elmi işçi, 3 bələdçi, 1 dəyirmançı vəzifəsi vardı. Dəyirmançı ştatının məqsədi gələn qonaqlara hazır məhsul təqdim edə bilmək üçün dəyirmanı işlək vəziyyətdə saxlamaq idi. Amma gün gəldi ki, dəyirman yenə də bütün Ağdamın dadına çatdı. SSR-də Qarbaçovun hakimiyyətə gəlişi ilə başlayan perestroyka ölkədə vəziyyəti irəli aparmaqdansa geri çəkməyə başladı. Hətta iqtisadi çətinliklər ortaya çıxdı. Çörək qıtlığı da vardı. 1987-ci il idi. Qərara gəlindi ki, Ağdam Çörək Muzeyinin yerləşdiyi dəyirmandakı ühüdücü işə salınsın və rayonun onunla təminatına kömək etsin. Yenə də hamı səfərbər oldu. Ağdam Dəzgah Qayırma Zavodunda çalışanlar təmənnasız olaraq mühərrikin işə salınması üçün bütün lazımi avadanlığı təmir edib hazır vəziyyətə gətirdilər. İl yarıma dək dəyirman həm Ağdamlılara, həm də qonşu rayonların sakinlərinə xidmət göstərdi. Dəyirmançı da Aslan kişi idi.
O 45 ildən çox fasiləsiz burada unuydu. Çörək muzeyi məhv olmazdan 5 ay əvvəl Ağdamda dünyasını dəyişib. Bəlkə onun ruhu hələ də elə bilir ki, dəyirmanı salamatdır. Ağdamda elə gün olmurdu ki, biz bayram keçirməyək. Əhali öyrənmişdir çalçağına, öyrənmişdir firavan yaşamağa. Bilirsiniz, Ağdam tarixən varlı, imkanlı rayon olubdur. Kənd təsərrüfatı gücü inkişaf edib, sənaye ondan bərabər inkişaf edibdi. Ona görə də Ağdamda hər sahədə, sən el olubdu ki, SSR-də ən yüksək taxıl məhsulu Ağdamda götürülürdü. 42 sentner, hektardan 42 sentner məhsul götürülür, 72 sentner məhsul götürülən illərimiz olubdu. Ağdam torpağı çox bərəkətli torpaqdır. Hətta mənim yadımdadır, bir dəfə Qüdrət Səmədov vardı, Səlyanda sosialist əməyə qəhrəman, dedi ki, müşavirələrin birində Ağdamın torpağını Səlyanda gübrə əvəzini işlətmək olar. Yəni, bu dərəcədə Ağdam torpağı çox qeyrətli torpaqdır, bərəkətli torpaqdır. İnsanlar xoşbəxt idi. Ağdamın fəal ictimai mədəni həyatı vardı. Sümbül kafesində rayon gənclərinin görüşləri, mədəni kütləvi tədbirlər keçirilirdi. Ta müharibə başlayana qədər. O vaxtlar müharibə gedən ərazilərdən muzeylərin köçürülməsi haqda qərar verilməmişdi. Bu səbəbdən də muzeyin qiymətli eksponatları öncədən şəhərdən çıxarılmamışdı. O qanlı qadalı günlərdə muzeyə 2 dəfə qrat mərmisi düşdü. İndi gördüyünüz kadrlar birinci mermiden sonra muzeyin düştüğü vəziyyət əks etdirir. Qısa bir müddət keçdi və 1992-ci il avqustun 12-si saat 16:40. Əsgəranın Xanabad və Naxçıvanik kəndləri istiqamətindən atılan qrad mərmisi Çörək muzeyinə düşdü. Çox dəhşətli bir yanğın başlamışdı. Çünki muzey tam quru hamısı taxtalardan ibarət idi. Ona görə gözü köhnə bina qurumuş taxtalar. 7 yanğın söndürən maşını söndürə bilmədi. Təsəvvür edin ki, mən yolun o üzündə durmuşam, ağlaya-ağlaya muzeyə baxaram. Ki, əməyimizi yandırırlar da. Əməyimiz tamam puç olur. Çox qəribədir. Bu ağaç yox idi axı burada. Bütün tikililərin içində ağac bitib. Bu çox həyatı, Ağdam torpağının, Ağdamın həyatını yaşadan bir möcüzələrdir. O elə belə deyil. O nə vaxtsa Ağdamların yenidən bura qayıdacağını bilərəkdən bizi salamlamaq üçün. Sanki bizi gözləyiblər onlar. Hər kəsin evində bitən ağac o evin sahibini simvolizə edir. Bəli. Yəni o yiyəsizdir. Yiyəsiz qoymuyub. Bəli. Deyim, mən bax, buradayım. Yiyəsiz qalmayıb. Çox qəribədir ki, bu binanın əsrdən çox yaşı var. Bu bina Ağdamın 1900-cü illərdən ta ki işğala qədər bütün yaxşı və pis günlərinə şahidliyi eləyib. 28 ildə ən azı o mozaikası ilə dayanıb və bugün Ağdamda bizi gözləyir. Bizi gözləyir və orientir nöqtələrindən biridir. Bəli. Çünki çox az bina var ki, məsciddir, çörək muzeyidir, imarətdir. Bu üçündən biz yalnız orientir kimi istifadə eləyə bildik ki, Ağdamın yenidən bu ərazilərini tapmaq üçün. Hər üçü də Ağdamın simvollarından idi. Bəli. Həqiqətən Ağdamın simvollarından oldu. Və bugün bunların qalmağı belə deyimsə ki, çox böyük rahatlıq gətirir insana ki, heç olmasa bunların bir yeri qalıb da, bir gedib nəsə tapırsan. Bəli. Məşcidə orientir tutub, harası gedirsən, tapırsan hansı məhlənə, hansı küçəni. Siz təsəvvür edin ki, Çörək muzeyinin o mozaikaları 28 il dözüb, amma solmuyorlar. Bəli, doğrudan möcüzəvi. Öz naxışlarını saxlayırlar. Yəni, mən elə bildim ki, onlar məni salamlayırlar ki, sən gəldin, bir də gəlmirsən bura. Onlar mənə o cür təsir bağışladılar. Thank you.
Həqiqətən də sanki bu rənglər insanı salamlayır. Deyir, gəl, mən buradayım, sağ salamatım. Çimnaz xanımın dediyi kimi, Çörək muzeyinin fasadını bəziyən bu panonun rəngləri illər ərzində solmayıb və bu binanın qarşısındakı mozaika hətta səmadan belə görünür. Bu mozaikanı çəkən rəssam da bugün bizlə Çörək muzeyinə gəlib. Muzeyin tərtibatçı rəssamı Zakir Rüstəmovdur. O öz arxivində muzeyin tərtib olunması zamanı gördüyü işlərin arxiv fotoları ilə birlikdə bu mozaika ilə bir baş-başa bayaqdan baxışır. Panonun müəllifi öz əsərinə baxıb gah ağlayır, gah uşaq kimi qanadlanıb uçur. Bu, onun rəssam kimi Ağdam şəhərinin tarixindəki silinməz izidir. Baxır, baxır. Kənardan adama elə gəlir ki, o tikə-tikə hördüyü bu əsəri eskiz versiyası ilə tutuşdurur. Mat qalıb. Deyir görəsən, nəsirdir ki, düşmən bu panonu didib dağıtmayıb, silib süpürməyib? Bu kompozisiya günəş fonunda təsvir olunub. O qədər ürəklə və peşəkarlıqla işlənib ki, insan əlinin, qəlbinin və ruhunun enerjisi hopub bura. Bəlkə ona görə də günəşə bənzər rəngi solmayıb. Hər zaman günəşə sən çıxma, mən çıxım deyib. Hətta 27 ildən çox düşmən tapdağı altında belə zamana da, günəşə də meydan oxuyub. 100 yaşlı ağır divarları ilə dirənib, amma şəfəq rəngini sönməyə qoymayıb. Düz 27 il bu əsəri yağış yuyub, gün qurudub. Amma günəşdən də güclü bu möcüzəni soldurmayıb. Bax, bu mozaikanın mənası nədir? Bu mozaikanın mənası məhsul bayramıdır. Bu düz çörəklə o fasaddakı qadın qarşılayır gələn qonaqları. Mozaika qabarıq şəkildə olsa da, ancaq arxa plan, qabaq plan hamısı öz yerini tapıb rəngi işlənməsində. Aşıq var, üzüm var, sümbül var. Bir xanımın əlində səməni, şam, Novruz xonçası var. Duz çörəklə qarşılayan o birisi. O birisidir. O birisi panodur. Bəli. O tamam demək olar ki, dağılıbdır. Onun qucağında uşaq var. Onun qucağında uşaq var. Aha, çox gözəldir. Burada da günə baxan var. Və bütün bunların hamısı günəşin fonundadır. Hamısı günəşin fonundadır. Bunun ideyası hardan doğdu Zakir müəllim? Necə oldu ki, siz bu şəkildə tərtib etdiniz bu panonu? Birinci katib Sadıq Murtuzayevin ideyasıdır bu. Özü qəbul elədi məni, dedi ki, belə burada bir dərman var, buranı çörək müzeyi eləmək istəyirəm. Çörək mövzusu da elədi ki, bütün sahəni əhatə eləyir çörək. Mən də eskiz layihələri elədim, bu eskiz əsasında gətirdim, xoşu gəldi. Ondan sonra başladı işləməyə, 82-ci ildə mən başladım işləməyə. Demək olar ki, 3-4 il mən bu muzey üzərində işləmişəm. 82-ci ildən? 82-ci ildə bəli, bu eskizlərim təsdiq olunub. Onun əsasında başladım işləməyə mən. 86-cı ilə qədər təxminən? Muzey açıldı, tez açıldı. Amma kəsir işlər vardı. Fasadın üçün birinci tamamlanıbdır. Amma içəridə gördüyüm işlər. İçəridə vitrajlar var, keramik panolar var. Çox işlər vardı içəridə. Eksponatların yığılması üçün. Rəflər, bəli, altlıqlar. Dizayn işini mən görmüşəm. Ümumi içəri interiyerin bütün tərtibatı mənim əlimdən gəlib keçir. Zakir müəllim, çox maraqlıdır ki, bu binanın yaddaşlara hopan obrazını siz yaratmışsınız. O obrazın əsas elementi bu mozaika. Bəli, bəli. Burada çörəkdir də, əsas çörəkdir. Belə bir çörək müqəddəsdir. Bizim xalq çörəyə and içir. Bu muzey bizim üçün ant yeri kimidir. Belə çörəyə hörmət mənasında. Bəli, bəli. Çörək, bizim xalq çörəyə and içir. Bəli, bəli. Çörək elədi ki, çörək muzeyi bir daha artırır bizim o çörəyə olan hörmətimizi. Burada içəridə çörəyin o tarladan çıxıb süfrəyə gəlməsi bütün tarixçəsi vardı içəridə eksponatlarda, hamısı öz əksini tapırdı. Onun hamısını mən öz əllərimlə yığmışam. Məhsul bayramının vardı, sümbüllərdən cürbəcür eksponatlar da düzəldilər. Su dərmanının özünün maketi vardı içəridə, çox maraqlı şeylər vardı içəridə. Heç olmasa bu eskizlər var, qalıbdır. Yəni, muzeyi bax, indi burada təsəvvür etmək olmur da, burada nə olubdur. Bəli. Amma bu şəkildə mənim eskizlərimdir, bu mənim öz arxivimdədir də. Bunlarla muzeyi tam şəkildə təsəvvür etmək olar ki, burada nə olubdur. Bir qısaq şey də qalmıyor ki, deyərsən ki, bax, bunu götürüb mən bərpa eləyəcəm, köhnədən qalıbdır.
Hiçbir şey kalmadı. Hamısını dağıdıblar. Zərbənin təsirindən tökülüb yerə. Bərpa işi başlayanda onun hamısı tapı yığma olar. Həmin daşları yerdən yığıb bərpa eləmək olar. Bəs o daşlar nədən hazırlanır? O daşlar Rəssamlar İttifaqı Moskvadan alır, sifarişlə veriyor, alırıq. Ona Rus adı smalta deyirlər, daş, mozaikli daşdır. Bu böyük plitələr olur belə. 15-in 10-a 20-yə bax belə yeşək plitələri olur. Sonra onu doğrayırsınız. Onu qət doğrayan kimi bir çəkiş var. Xüsusi. Onunla doğrayıb bu xırda-xırda eləyirik. Sonra rənglərlə palitrilə. Yəni bu mozaika olduğu şəkildə mən onu kardon deyirik də rəssamlar ona. Olduğu ölçüdə, olduğu rəngdə kağıza çəkmişəm mən bunu. Rəhli. Sonra vermişəm, Əmirxan adlı bizim icraçı rəssamımız var. O kağızı yapışdırıb ora, köçürdüb konturlardan ora. Bu kağıza rəngə baxıb həmin daşları yığıb yerinə. Yəni bu mozaika kağıza da çəkilib bir dəfə, sonra yığılıb. O rəngdə nə var ki, o solmayıb? O keramik rənglərdir. Onlar peşdə yanır, objik olur. Onlar məhv olası deyil, əbədidir. Onlar heç vaxt solmur. Yəni boya deyil ona görə. Boya deyil. Bunlar çöl üçün ən əlverişli materialdır. O vaxt Zakir müəllimin 38 yaşı vardı. Muzeyin açılışından sonra da hələ bir neçə il onun içinə asta-asta, ilmə-ilmə, naxış-naxış bəzək vurub. Təkcə fasadı deyil, bütün binanın içini bəzəyib. Ümumiyyətlə, bu muzeyin divarında, qapı pəncərəsində xüsusi ornamentlərlə işlənməmiş yer olmayıb. Rəssam içəridəki 12 pəncərəni vitrajla işləyib. Dəmir üzərində döymələr, qapı kənarlarında keramik pano, ekspozisiya zalında xüsusi rəngli keramik lövhə də onun əl işi olub. Eksponat sırası boyunca divarı müxtəlif üslublarda işləmələrlə gözəlləşdirib. Üzərinə gil örtük çəkilmiş divarlara əllə rəsimlər çəkib və 27 ilin hər anını öz əli ilə yaratdığı bu sənət incisini xatırlayaraq yaşayıb. Gün gələcək, Ağdam geri qayıdacaq. Mən də gedib muzeyimi təzdən bəzəyəcəm deyə hər bir ornamentin kağız üzərində eskizini və fotolarını qoruyub saxlayıb. Ümid edir ki, binanın qarşısındakı dağıntılar təmizlənəndə onların altından mozaikanın divardan qopub düşmüş hissələrini tapacaq. Xahiş edir ki, təmizləmə növbəsi buralara çatanda məni də çağırsınlar. O qırıntıları zibillərin arasından öz əlimlə toplayım. Bir rəssam ki, əli ilə işləyir, qoyur. 30 ildir mən başımda gəzdirirəm ki, elə bilirəm, elə bu şəhərdə bir şey qalıbdır. Gedib onu düzəldə biləcəm. Deyirəm Allah, mənə qismət elə gəlir, mən onu bərpa eləyim. Baxıram, içəridə heç bir şey yoxdur. Elə bil ki, bütün o insanın qol qanadını qırır da, bu keçmişim də mənim birinci şah əsərim budur. İnstitut qutarına demək, bütün yaradıcılığı mən bura həsr eləmişəm. Gəlib bu köydə görürsən, çox çətindir. Eynisini yarada biləcəksinizmi burada, bəli, əgər bərpa olunsa? Bəli, bəli, bəli. Canla başla yaradacağım. Nə deyirsiniz, mənim bütün arzum onunla bağlıdır. Həsrətdən gözləmişəm bunu. Vicdan haqqı, mən yuxuda da bunu görürdüm. Çörək muzeyini yaradarkən dəyirmanın tarixi üslubunu saxlamaq üçün hər tərəf taxtadan işlənmişdi. Ona görə də mərmi düşəndə hər tərəf dərhal alışıb yandı. 1500-dən çox eksponat alovla göyə sovruldu. Bir saat ərzində muzey içindəkilərlə birlikdə külə döndü. Geriyə yalnız quru qəfəsi qaldı. 3 ekspozisiya zalının yerində qalan uçuqlardan yalnız bu dayandığımız hissədə addımlaya bilirik. İkinci zala dağıntılardan girmək mümkün deyil. Üçüncü zaldan isə ortadakı hovuzun kənarları qalıb. İndi Ağdam azaddır. Kül olan tikələrin qoxusu da ümid saçır. Dedik bəlkə, külün altından ümid taparıq. Çimnaz xanım. Bəli, o köz qalıb. Bu köz qalıb. O köz qalıb. 92-ci il avqustun 12-sində bəli. Yanan binanın bir damcı köz parçasını. Can. O sizin əl əməyiniz, göz nurunuzun bugünə gəlib çıxmış, yanmış da olsa, kül formasında da olsa bir nişanəsidir. Gözləyib. Əsas bu da gözləyib, qalıb gözləyib. Çürüməyib. Ay Çimnaz xanım, o tavandan düşən bir parçadır.
tavandan düşür. Siz fikir verin görün necə özdə bir figura dönüb. Bəli. Yəni eksponat formasına düşür. İlahi şükür sənə. Bu da bir eksponatımız. Möcüzədir, onun ağaca ilişib qalması möcüzədir. Bilirsiniz, baxın yuxarı tavana. Sonradan tökülüb. Baxın, o qırıldıqca, illər keçdikcə, qırıldıqca... Orada var hələ, orada var. Bax, həmin hissədir, oradan qopub düşüb ağaca. Hələ orada var. Hələ salamat qalan yerləri var. Bəli, yanıb düz. Yanıb ancaq salamat. Bəli, yanıb amma var. Çimnaz xanım, sizcə bu da muzeydən qalıb? Bəli, ondan üçlər çay qoyur çöpülür. Yəni, eksponat deyildi. Yəni, sadəcə istifadə olunan bir əşyə idi? Sadəcə istifadə olunan bir şeydi. İçində mamur bitib. Baxın. Bir vaxtlar tikə-tikə qurulmuşdu. İndi tikə-tikədir. Bağrı da, ruhu da, divarları da tikələnib. Təkcə yaddaşı qalıb. Yaddaşında nə varsa, bu tikələnmiş parçalara hopub. Yanmış taxta parçaları nələr saxlayır öz cızıldayan canında. Biz təxminən 6 saat Çörək Muzeyinin ətrafında vaxt keçirdik. Hər daşın dibini axtardıq ki, bəlkə bu unikal muzeydən hansısa əşya və yaxud əşyanın bir hissəsi qalıb ki, onu biz sonraki muzeyi yaradılanda toplayıb ora təhvil verək. Tapdığımız bir bu oldu həmin o 6 saat axtarış nəticəsində və Zakir müəllim bunu dərhal tanıdı. Bunu mən öz əlimlə eksponat kimi qoymuşam muzeyə. İndi rast gəldi, tapdıq bunu. Bu kötana aid olan şeydir. Bunu kolxozdan gətirmişdilər muzeyə eksponat kimi. Bəs əlinizdəkiləri də tapdıq. Bunlar da... Sizin əl işlərinizin nümunələridir. Bunlar da mənim öz əlimlə gördüyüm işlərin tapıntısıdır. Demək olar ki, bundan başqa başqa hissə tapmadım. Bu keramik panonun hissəsidir. Üstə qlazırı zadır, bu panodan qalındır. Bu rəngli vitraj şüşələr, pəncərələr rəngli şüşələrdən yığılmışdır. Onun qırıntılarıdır, qalan. Bir də mozaika daşları. Fasadın üstünü bəzəyən mozaikanın. Mozaika daşları. Bax, həmin o kiçik hırdalanmış daşların hissələridir. Muzeydən qalan bunlardır. Biz bunların hamısını köhnə Çörək Muzeyindən qalan nişanələr kimi yeni Çörək Muzeyinə təqdim edəcəyik. İnşallah. Və bir də burada Zakir müəllim öz əl işinin bir kiçik hissəsini də tapdı. Muzeyə giriş hissəsində divarda pano vardı, böyük keramik pano vardı. O panodan bir yenə, bax, o qapının yanında bir balaca hissə qalıbdı. Bu divarda da o ros rəsmi vardı, divar rəsmi. Bəli, hansı ki sizin kəc? Kəclə sıvanılıb, xüsusi kəclə o ancaq divar rəsmi, divara rəsmi çəkmək üçündür. Divarda ki, heç nə, qalan kəclin özüdür. Rəsmi zat necə yonulub, tək olub, yanmış idi. Bu muzey daim dünyada ikinci, SSR-də isə ilk və yeganə çörək muzeyi sayılırdı. Əslində, o vaxt dünyanın bir neçə yerində çörək muzeyi vardı. Lakin, rəsmi dövlət statusu alan ilk muzey Almaniyanın Ulm şəhərindəki, sonra isə Ağdam çörək muzeyi idi. Məhz buna görə də Ağdamın bərəkət evi dünyada ikinci sayılırdı. Günümüzdə dünyada 15 ölkədə 22 çörək muzeyi var. Onlardan yalnız biri Ağdam çörək muzeyi fəaliyyət göstərmir. Çünki erməni mərmisindən məhv olub. Gördüyünüz bu şəkil indi oturduğum bu həyətdə çəkilib. Bura Sümbül kafesidir. Sümbül kafesi Çörək Muzeyinə bitişi idi. Ortasında hovuz vardı. Bu şəkildən bəlli olur. Mən indi həmin hovuzun üstündə oturmuşam və bu muzeydən az-çox geri qalan və təsadüfən uzun axtarışlar nəticəsində əldə olunan eksponatlarla, bəzi sənətlərlə birlikdə. Bu sənətləri və eksponatları toplayan şəxs Ağdam üzrə araşdırmaçı Vüqar Tofiqlidir. Vüqar müəllim, Ağdamda xoş gördük sizi. Sizin uzun illərlik əməyinizin bəhrəsidir, bax bunlar. Çörək muzeyinə aid axtarıb-axtarıb toplamışsınız. Bu günləri qürur sizinlə deyə bilərik ki,
biz Ağdam Çörek Müzeyindeyik. İndi siz təsəvvür ki, biz burada otururuq, həmin göstərdiyiniz şəkil burada həm də yay zalı idi. Yəni, tutalım, həmin o zümbül kafesi ilə müzeyin arasında olan böyük bir kvadraturada olan yay zalı idi. Yəni, yayda və havanın xoş olan vaxtında Ağdamda mədəni kütləvi tədbirlər məhz həmin bu zalda keçirilirdi. Yəni, bu illər ərzində bizim məqsədimiz, əsas məramımız ondan ibarət olur ki, biz muzeyin bərpası istiqamətində bir sıra ciddi adımlar atmışıq ki, onlardan da biri məhz muzeylə bağlı eksponatların formalaşdırılması, axtarılması və onun üzərində müəyyən işlərin aparılmasıdır. Məsələn, siz indi tanış olduğunuz fikrin adi əmr surətidir. İki dəfə qrat mərmisi düşüb muzeyə. Bu, həmin o yanğınla bağlı arayış idi ki, 1992-ci ilin 13-8 avqustunda təsdiq qəbul edilmiş əmirdir. Yəni, bu cür sənədlərin sayı bizdə kifayət qədərdir. Yəni, hardasa götürdükdə belə irili-xırdalı 200-ə yaxın bizdə eksponat formalaşdırılıb və əşya həmin muzeydə sərgiləmiş kasadır ki, hansı ki, təndirdə çörək yapanda oradan istifadə edilən yumurtanın əzil yayılması üçün istifadə edilən bir kasadır, qədimliyi var. Yəni, bu bir mədəni iş nümunəsi kimi istifadə edilə bilər. Bu isə buklettir, hansı ki, həmin dövrdə, Sovet dövründə bu şəkildə, demək ki, rəngli formatda və bu ölçüdə, bu məzmunda həm rus, həm Azərbaycan dilində hazırlanması həm böyük əmək sərf eləyirlər, həm də müxtəlif istənilən halda bunlar razılıq olmalı idi. Çox gözəl bir tərtibatı var. Yəni, və o cümlədən, bax, burada unikal həmin o muzeylə bağlı olan eksponatlardan muzeyin xatirə kitablarıdır ki, hansı ki, biz bunu çox çətinliklə əldə eləmişik. Və burada çoxsaylı insanların, demək ki, xoş sözləri var, muzeylə bağlı, müxtəlif ölkələrdən gəlmiş insan. Bu xatirə kitabıdır. Bəli, o iki xatirə kitabı olub, 4 daha doğrusu həmin dövrdə 4 xatirə kitabı olubdu, onun ikisini biz əldə eləmək ki, bizə mümkün müəssisələr olubdu. Və bundan əlavə, burada ən maraqlı bir eksponat isə muzeyin tabel kitabıdır. Muzeyin ən axırıncı iş günü 1 aprel 92-ci il olubdu və burada da 5 nəfər işə gəlib qol çəkibdir. Halbuki həmin dövrdə artıq muzey müvəqqəti olaraq yerini dəyişmişdi. Düşünürəm ki, məsələn, muzeyin bərpası zamanı bu eksponatlardan geniş şəkildə istifadə ediləcək və gələcək nəslə və böyüməkdə olan nəslə istənilən halda Ağdam Necə Maddi Mədəni Nümunələrinin sərgilənməsi haqqında məlumatlar veriləcək və o cümlədən də belə bir, demək ki, möhtəşəm bir binanın ermənilər tərəfindən hansı bir vəziyyətə salındığı da nümayiş olunacaq. Vüqar müəllim, pulları necə əldə eləmişsiniz? Maraqlıdır. Muzeylə bağlı ola biləcək insanlarla bir-bir görüşmüşəm, 52 nəfərlə görüşmüşəm. Hansı ki, 52 nəfərin hər birisi sırf muzeylə bağlı az da olsa bir hər birisinin öz tövbəsi olubdur. Bu muzeyin bərpası gündəmdə olan məsələ və hər bir kəsi, o cümlədə mənlə bir vətəndaş olaraq, bu istiqamətdə çalışan bir şəxs olaraq, araşdırması olaraq çalışmışam ki, öz tövbəmi verəm bu proseslərin icrasına. Cimnaz xanım, biz sizlə bura gəlməzdən öncə danışanda, mən dedim ki, çörəkli məkana çörəklə getsək necə olar? Dedim, çox gözəl. Və dediniz ki, mən Ağdam çörəyi pişirəcəm. Biz bugün həmin çörəyi çörək muzeyinə gətirmişik. Burada saxlanan çörəklərin, un məmulatlarının bir tikəsi belə qalmayıb. O tikənin izi ilə biz buranı dörd dolandıq, amma heç nə tapmadıq. Qoy bu bizim çörək muzeyinə gətirdiyimiz ilk Ağdam çörəyi olsun. Bu buranın yenidən ilk tikəsi olsun. Bərəkətli olsun. Ağdam həmişə çörəkli bölgə olub. Ağdam həmişə çörək verən olub, qonaqpərvər olubdur. Qoy bu çörəklər də bərəkətli olsun. Biz yenidən Ağdamımızın o bərəkətli çörəkli günlərinə qayıdaq inşallah. Və yenidən bu muzeyi bərpa eləyək. Qoy bizim gələcək nəsillər də bu muzeydən bəhrələnsinlər. Mən çox arzu edirəm ki, bu muzey yenidən bərpa olsun. Necə görürsünüz buranı yeni formada? Sizcə bu bina belə saxlanmalıdırmı, yanında yeni muzey tikilməlidir? Məncə saxlanılmalıdır. Bu vandalların hərəkətləri görünsün, saxlanılsın və yanında yeni, daha möhkəşəm bir muzey yaratmaq mümkündür. Yəni, indi daha çox imkanlar var, daha geniş şəbəkələr var. Yəni, onu daha geniş eləyə bilərik biz. Amma bu dəyirman ki, 19-cu əsrin sonları, 20-ci əsrin əvvələrindən bu tikilibdir və bu əhalinin, necə deyim, çörək ehtiyacını ödəyibdir, əhalinin güman yeri, güvənç yeri olubdur. Bərəkət tarixidir bura. Bəli, ona görə bunu mənə elə gəlir ki, bunu burada saxlamağımız lazımdır. Biraz təmizləmək olar, biraz formaya salmaq olar, ancaq məncə bu sütunlar qalsa yaxşıdır. Bəlkə də elə bu çaydan bizi gözləyirmiş burada ki, nə vaxtsa gəlib onu yerdən qaldıracaq. O gün olsun,
Ağdam'da bu çörek muzeyindən o dediyiniz təndirlərdən yenidən o gözəl çörəyin ətri ətrafa yayılsın və bütün burada boş qalmış qablar hamısı yenidən bizim gözəl bulaqların suyu ilə doyulsun. Çörək həqiqətən çox müqəddəs nemət. Allah bu neməti bizim xalqımızdan əsirgəməsin və bol eləsin həmişə. Amin, amin. Allah Ağdamın yenidən çörəyini bol eləsin, ruzisini bol eləsin və yenidən hər kəs, nəinki ölkəmizdə, həm də ölkəmizdən kənardakı bütün dostlarımız Ağdam çörəyinin qoxusuna bu torpağa gəlsin. Amin, inşallah. Köhnə dəyirmanın yanında karvansaray var imiş. Sovet hökuməti vaxtında yaşayış üçün uyğunlaşdırılaraq yerli sakinlərə verilib və Ağdamın dillər əzbəri dəyirman heyətinə çevrilib.